Salam, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində belə bir üç otaqlı həyət evi satılır. Ev qupçaqlıdır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi iki dənə rahat maşın girir. Yəni zirzəmisi var. Həyət daşla döşənib. Yəni trapı var. Yəni darvazanı görürsünüz. Yəni oradan həyətə iki dənə rahat maşın girir. 7 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura mətbəxidir. Ev kireçdən tikilib. Döşəməsi laminatdır. Kombi sistemləri qoyulub hamısı. Aparatlar qoyulub. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Bura uşaq otağıdır. Pərdə, lüstr hamısı qalacaq. Kondisioner qalacaq. Bura qonaq otağıdır. Bu da yataq otağıdır. Zat qiyməti 95 min manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.